Salam, hər vaxtınız xeyir olsun. Mattanın müjdəsi 5-ci fəsilin əvvəlində bəxtiyarlıq parçası yerləşir və istəyirəm 3-cü bənddən oxuyaq. Nə bəxtiyardır ruhən yoxsullar, çünki səmavi padşahlıq onlarındır. Nə bəxtiyardır yaslı olanlar, çünki onlar təsəlli tapacaq. Nə bəxtiyardır həlimlər, çünki onlar yer üzünü irs alacaq. Nə bəxtiyardır salihlik üçün acib susayanlar, çünki onlar doyacaq. Nə bəxtiyardır mərhəmətli olanlar, çünki onlara mərhəmət ediləcək. Nə bəxtiyardır ürəyi təmiz olanlar, çünki onlar Allahı görəcək. Nə bəxtiyardır sülh yaradanlar, çünki onlar Allahın övladları adlanacaq. Nə bəxtiyardır salihlik uğrunda təqib edilənlər, çünki səmavi padşahlıq onlarındır. Bəlkə bir neçə gün bu bəxtiyarlıq parçasından düşünə bilərik, bölüşə bilərik. Bugün istəyirəm toxunum 3-cü bəndə. Burada yazılıb, nə bəxtiyardır ruhən yoxsullar. Çoxlu fərqli fikirlər eşitmişəm. Necə insanlar birinci dəfə oxuyanda bu bəndi, yəni necə onu başa düşürlər. Nə bəxtiyardır ruhən yoxsullar, çünki səmavi padşahlıq onlarındır. Bəlkə bizə elə görünə bilər ki, burada söhbət o insanlardan gedir, hansılar üçün ruhani heç nə yoxdur. Yəni, ruhani yoxsul o mənada ki, məndə ruhani heç nə yoxdur. Amma təbii ki, biz bəndin növbəti hissəsini oxusaq, burada yazılır, çünki səmavi padşahlıq onlarındır. Və əgər o insanda ruhani heç nə yoxdursa, onda niyə biz onu müjdə verərək deyək ki, səmavi padşahlıq sənindir? Əgər onda ruhani heç nə yoxdur, bu deməkdir ki, onda ruhani maraq da yoxdur. Bu deməkdir ki, onun üçün maraqlı deyil səmavi padşahlıq, onundur yoxsa yox. Amma burada maraqlıdır. Birinci, nə bəxtiyardır filan kəslər və sonra deyir, nəyə görə onlar bəxtiyardır? Hə? Nə bəxtiyardır ruhən yoxsullar? Çünki səmavi padşahlıq onlarındır. Ruhən yoxsul insan sənə müjdə verilir, səmavi padşahlıq sənindir. Hə, nə bəxtiyardır o insan, hansı ki başa düşür ki, özlüyündə o yoxsuldur. Onun özünün ruhani zənginliyi yoxdur. O özünü kasıb hiss eləyir, ehtiyaclı hiss eləyir. Onun böyük ehtiyacı var ruhani şeylərdə. Böyük ehtiyacı. Hə? Ona görə o ruhən yoxsuldur. Bu bənd bu deməkdir. Gəlin, toxunaq, nəyi bu bənd demək istəmir. Və əmin ola bilərik ki, bu bənd bunu demək istəmir ki, bəxtiyardır o insan hansı ki, hansının ki ruhani nəzəri yoxdur. Hansı ki, Rəbdən ruhani fikirlər almır. Məsələlər kitabı 29-cu fəsil, 18-ci bənd deyir. İlahi söz nazil olmayanda xalqda hərc-mərclik olar. Qanuna əməl edən nə bəxtiyardır. Bibliya çox danışır doğrudan bəxtiyarlıq haqda. Başqa cür bəxtiyarlıq haqda, cismani bəxtiyarlıq haqda deyil. Və biz bu bəndlərə toxunacaq, amma eləcə də doğrudan davam eləyəcəyik düşünməyə bəxtiyarlıq haqda. O insan hansının ki Rəbdən gələn ruhani fikirləri yoxdursa, o insan bəxtiyar ola bilməz, yox. Bəxtiyardır o insan hansı ki Rəbdən ruhani fikirləri alır. Bəxtiyardır o insan hansı ki hazırdır bu ruhani fikirləri almağa. Və bugünkü mesajımızın əsas fikri, bəxtiyardır o insan hansının ki nəzəri var, Rəbdən nəzəri var.
Bu möhtəşəm bəxtiyarlıq gətirir imanlı insanın həyatına. O doğrudan ruhlandıra bilir imanlını, imanda saxlaya bilir, dikələ bilir və imanlı insan o həqiqətən bol həyatı yaşaya bilir. O vaxt ki, bu imanlı insanın nəzəri var və bu nəzər genişdir, bu nəzər ilahidir, səmavi nəzərdir. Hə? Mən baxıram, mən gələcək haqda düşünürəm, mən düşünürəm həyatım haqda və mənim ruhani nəzərim var, ruhani görümüm var bunlara. Mənim planlarım var, ruhani planlarım, mənim ruhani arzularım var. Bax, budur nəzər. Nə bəxtiyardır o insan hansı ki böyük ehtiyaca malikdir. Rəbdən bunu almağa. Və nə bəxtiyardır o insan hansı ki ruhani nəzəri Rəbdən alır.